Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Şotiko kimi tanınan kriminal avtoritet Şota Tevdaracı Yunanistanda öldürülüb. Gürcistanın Kütahisi şəhərindəki qanuni oğruların 41 yaşlı lideri Afinada oğlunun gözü qarşısında güllələnib. Hadisə Afinada yanvarın 2-sində gecə saat 01:00 radələrində baş verib. Tevdaracı evinin yaxınlığında başından güllələnərək qətlə yetirilib.